Sel gələndə küçənin başından bütün o tərəfdən gələn selin hamısı gəlir bura ilə bir olur. Asfalt yox, bir şey yox. Palçıqlı, toz, torpaq hamısı gəlir şeylə. Ancaq sel gələndə mən bunu qaldırıram. Bax belə qaldırıram. Sel getməsi. Yenə onun qabağında yenə gedir. Pişərənləri də qoymuşam ki, burdan doğulur hamısı aynanın qabağından. Bura ilə bir darbadan ağzı bura kimi suyun içində qalır. Suyun içində qalır, altından doğulur məhli gedir. Evin içinə hamısınız. Küçəmizi təmir edib asfalt çəkirlər. Biz də yanaşdıq ki, bu arx niyə düzəlmir? Qaytdı dedi ki, bizə layihədə yoxdur. Arxımız pastayanın o başdan da sel gəlir. Bu tərəf Xırəfi Bəylidən də gəlir. Cırəfi Bəylidən də. Gələn sel gəlir bu arxa. Gedən də bu yadigərin məhləsinə dolur, qonşunun. Orada da o bağlayır, öyünə dolmasın deyin. Gəlir mənim öyümə dolur. Zəhmət çəkib iş görürlərsə, sağ olsunlar. Amma küçənin iki tərəfinə də bardaq çəkmək lazımdır. Biz xahiş edirik. Suyun altında qalıb Şahşaba kimi. Sel gəlir, hamısının ev içinə dolur. Uzun illər palçıqların içindəydik. Sağ olsunlar ki, bizim küçəni yada salıb asfalt edirlər. Küçənin bir tərəfinə bardırdı cüftlər, bir tərəfinə cüftlər. Deyəndə müraciət eləyəcək, niyə deyir, bir tərəfinə deyir, bizi göstəriş vermirlər. Bir tərəfinə cüzürük. Get kimə deyirsiniz, deyin. Ben bunun axır nətər olmalıdır. Xahiş elə buna əncam çəkilsin ki, aşağı ilə yuxarı eyni olsun. Əgər o aşağı hissiyədə bardır düzülməsə, o aşağı hissiyədə yaşayanların hamısına problem yaranacaqdır, suların hamısı evlərə dolacaqdır.